Sesler kataloğu. Sesi yəqin ki, çoxunuz eşitmisiniz. Popülər oyunlardan olan Tetris'i oynadığınız zaman bunu eşitmək olar. Bəzi versiyalara görə oyunun soundtrack'ı Rus bəstəkar İvan Larionovun Kalinka əsərindən götürülüb. Müddət Tetris oynayan şəxslər Tetris effekti adlanan sindroma tutulurlar. Bu effektin nəticəsində həmin adamlar ətrafdakı bütün əşyaları, binaları, evləri oyundakı kimi bir-birinə uyğunlu şəkildə təsvir edirlər.